Ay qardaş, bu qədər içmə, günahdır, günah. Günahdırsa mənə günahdır qardaş, sana nə? Elə demə qardaş, demə, Allahın acığına gedər. Araq içirsənmi? Yox qardaş, əstəğfurullah. İçməsən qardaş, pulumu yığsan, bax bu dükanlardan biri də sənin olardı. Bu dükanların hamısı səndir. Kaş elə mənim olardı qardaş. Amma sən içməsən, bu dükanlardan biri sənin ola bilərdi. Mən də sana onu deyirəm. Bu dükanların hamısı mənimdir, həm də içirəm. Ne kadar vaxt içmirəm, ver görüm mən onu, ver görüm mən. iPhone işlədirsən, hələ də bu funksiyanı bilmirsən, onda videonu izlə. Deməli, birinci növbədə daxil oluruq ayarlara. Buradan erişə bilirik, ekran və metin ponosu, yenilik sona, beyaz noktayı azalt. Bunu seçdikdən sonra, aktiv etdikdən sonra ekran işığını istədiyiniz qədər azalda bilərsiniz. Yəni bu funksiya nə üçündür? Çox və iPhone telefonlarda ekran dəyişiləndə ekran işığı nə qədər azaltsanız da çox qalır. Yəni onun üçündür ki, bu gecə istifadə edəndə tam olaraq rahat istifadə eləyəsiniz, gözünüzə narahatçılıq verməsin. Videonun sizə nəsə bir kömək dəydisə, bəyənməyi və takip eləməyi unutmayın. Sağ olun, salamat qalın.